Salam dostlar, Füzyat Televiziyasında mən Tural İsmailovun təqdimatında arxa plan verilişinin növbəti buraxılışını izləyirsiniz və ənənəvi olaraq hər şənbə günü olduğu kimi bugün də vətəndaş cəmiyyəti və eyni zamanda Azərbaycanda qeyri-hökumət təşkilatlarının inkişafı, dövlətin bu sahəni təşviq etməsi ilə bərabər bu sahə ilə bağlı müxtəlif QHT-lərlə, QHT sahəsində tanınmış ekspertlərlə müzakirələrimizə davam edirik. Bugün mənim arxa planda qonağım tanınmış QHT fəalı, əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyevdir. Elnur bəy, xoş gəlmişsiniz. Xoş gördük. Elnur bəy, bir sıra QHT-lərin rəhbəri olmuşsunuz, indi də bir neçə QHT ilə əməkdaşlıq edirsiniz və uzun illərdir bu sahədə. Ümumiyyətən Azərbaycanda vətəndaş cəmiyyətinin inkişafı necə xarakterizə oluna bilər? Dəvət üçün həm sənin bu cür aktual bir mövzunu işıqlandırdığınız üçün minnətdarım mən sizə. Qeyri-hökumət təşkilatları Azərbaycanda yüzlərlə də hətta daha çoxdur, lakin daha fəal olanlar var ki, onlar bir növ ölkədə beyin mərkəzi rolda oynayır. Yəni, bu sahələr bir növ dövlətin üzərindən bəzi işləri götürərək daşıyıcı rolda oynayırlar ki, yeni təkliflər, yeni imkanların yaranmasına şərait yaradırlar. O baxımdan QHT-lərin fəaliyyəti mən düşünürəm ki, qənaət bəxşdir. Çünki QHT sədrləri və QHT komandası hər biri öz gördüyü işlərdən məmnundur. Əgər məmnuniyyət varsa, demək ki, artıq burada irəliləyiş də daha yaxşı formada gedir. Mən bir çox QHT-lərdə QHT rəhbəri kimi fəaliyyət göstərmişəm. Göstərdiyim QHT-lərdən biri də öz sahəmlə bağlı olan daşınmaz əmlakla bağlı Realtorlar Asosiasiyası İctimai Birlik Qeyri-hökumət təşkilatı. Bu daha çox realtorların fəaliyyəti ilə bağlı məşğul olurduq biz, hansı ki bugün realtorlıq sahəsi Azərbaycanda daşınmaz əmlakların satışını həyata keçirir. Onların sayı 10 mindən çoxdur. Bu təkcə Bakı, Abşeron və Sumqayıt ərazisində fəaliyyətlərin nəzarəti, onların maarifləndirilməsi, hansısa formada öz sahələri ilə bağlı təhsillərinin verilməsi çox vacibdir. Çünki ən azından bu sahədə çalışanlar böyük məbləğli pul dövriyyələrində iştirak edirlər. Həmçinin ölkənin daşınmaz əmlak sektoruna həm yerli investorlar, həmçinin xarici ölkə investorlarının cəlb etdiklərinə görə bu baxımdan onların həm hüquqi bilgili olmalıdır, həm biznesin təşkili, həmçinin xarici ölkələrinin iqtisadi əlaqələrinin qurulması ilə da belə bağlı məlumatları olmalıdır. Ən azından bu sahə ilə bağlı qanunverici aktlarını bilməlidirlər ki, həm öz hüquqlarını bilsin, həmçinin qarşı tərəflərin, yəni alıcı və satıcı tərəflərin əgər hüquqlarını hər hansısa bir peşəkar realtor bilərsə, təbii ki, bu alqı-satqı əqdinin sonuna qədər heç bir problem yaranmaz. Həmçinin iqtisadi sahələrdə çalışmışam, hansı ki, iqtisadi sahələrdə qeyri-hökumət təşkilatlarının fəaliyyəti daha güclüdür, daha sürətlidir. QHT rəhbərlərinin və yaxud QHT komandalarının verdikləri təkliflər əksər hallarda hansısa bir formada gələcəkdə dövlət layihəsinə çevrilə bilir. Yəni o baxımdan istənilən sahədə qeyri-hökumət təşkilatı varsa və həmin qeyri-hökumət təşkilatının fəaliyyəti qənaət bəxşisə, təbii ki, onların verdikləri layihələrdən adiyyatı dövlət qurumları da həmin layihələri qiymətləndirilərək gələcəkdə onlardan hər hansısa bir dövlət layihəsi kimi istifadə edə bilirlər. Elnur bəy, bu sahə ümumiyyətlə maraqlı bir sahədir. Həm əmlak məsələləri üzrə vətəndaş cəmiyyətində QHT-lərdən bəhs elədik, realtorları birləşdirən bir ictimai birliyin mövcud olmağı. Burada ən yadda qalan layihələr nə olub? Məsələn, biz bilirik ki, bir çox layihələri də siz sədr olduğunuz dövrdə də icra olunubdur. Yadda qalanlar nə olubdur? Yadda qalan layihələr daha çoxdur. Layihələrdən mən sizə deyim, ümumi ilk öncə QHT-lərin Qarabağda, Şuşada Lasin yolu bağlanması daha çox QHT fəalları idi ki, onlar bir növ öz vəzifə borcularını yerinə yetirdilər və hər bir QHT fəaliyyətdə olan QHT-lərin digər xarici ölkələrlə də hansısa formada əlaqələri olur və yaxud media vasitəsilə, yəni QHT-lər bütün dünyaya çağırış etdilər. Bütün dünyaya çağırış etdilər, orada yaşayan ermənilərə hətta barışı təklif etdilər, lakin orada yaşayan mənfur düşmən təbii ki, dinləmədi. QHT-lərin görüşləri çox olur, təklifləri çox olur, hansı ki, o təkliflər daha çox dövlət layihələri özündə birləşdirir ki, burada da yeni bir təkcə bəzən düşünürlər ki, QHT-nin işi hansısa bir tədbiri kesilməklə bitmiş sayılır. Əsla. QHT-lərin çox böyük tədbirləri olur ki, o tədbirlərdə
dövlət orqanlarının etmədikləri, yəni dövlət orqanlarının səlahiyyətində olmayan, lakin o sahənin, o fəaliyyətin həyata keçirilməsinin vacib olan məqamlar var ki, onları QHT-lər həyata keçirdilər. Xarici ölkələrlə əməkdaşlıqlar olur QHT-lərdə ki, hansı ki xarici təcrübənin Azərbaycanda təbliğ olması, yəni biznes, iqtisadi sahələrdə və yaxud digər sahələrdə. Hal-hazırda Qarabağ müharibəsi ilə bağlı, müharibə veteranları ilə bağlı bir çox QHT-lər var ki, onların fəaliyyətindən həmin müharibə veteranları məmnundurlar. Bu bir növ dövlətin görməli olduğu işi dövlət həval edib QHT-lərə, o sahəni QHT-lər dövlət adından apara bilirlər. Elmur bəy, həm də vətəndaş cəmiyyəti nümayəndələrimiz bizim informasiya müharibəsində də əsas əsgərlərimizə çevrilirlər və onlar sizin də o beynəlxalq əməkdaşlıqdan bəhs elədiniz, həm xarici mediada, həm sosial şəbəkələrdə ölkə həqiqətlərinin dünya ictimaiyyətinə obyektiv çatdırılması üçün əlindən gələn edirlər. Bu sahədə, yəni informasiya müharibəsi sahəsində də vətəndaş cəmiyyətinin xüsusi bir əhəmiyyət olduğunu düşünürük. Əlbəttə, vətəndaş cəmiyyətinin çox böyük xüsusi bir rol oldu. Hətta bu sahədə fəal olan şəxslərin, yəqin ki, xatırlayırsınız, müharibə dövründə erməni xəbər saytları hansısa bir platforma hazırlamışdılar ki, sırf bu sahədə fəal olan adamlar özlərinin ad familiya ora qeyd eləyəndə həmin şəxslər ermənilər tərəfindən öldürülmüş və ya girov götürülmüş kimi göstərilirdi. Yəni, erməniləri o qədər fəal olan şəxslər, ermənilər qızıq verirdi, yəni bunların fəaliyyəti olaraq qızıq verdilər, hansısa formada öz mənfur əməllərindən yenə əl çəkmirdilər. QHT-lər təkcə Azərbaycanda deyil, müharibə dövründə xarici ölkələrdə yaşayan Azərbaycan birlikləri o ölkələrdə fəaliyyətə başladılar. 2020-ci ildən müharibə gedə-gedə xarici ölkə səfirliklərində Azərbaycan həqiqətlər nümayiş etdirdilər, yəni bu birbaşa onların öz mənəvi vəzifə borcu idi, belə deyək ki, Azərbaycan həqiqətlərini, Xozalı həqiqətlərini bütün dünya çatdırdılar və daha sonra artıq dünya Azərbaycan həqiqətlərini daha çox qəbul etməyə başladı. Bundan sonra bəs vətəndaş cəmiyyətinin üzərində hansı məsuliyyət var sizə? Çünki biz artıq qalib bir ölkəyik və qalib ölkənin QHT-lərinin qarşısında duran əsas çağırışlar sizin tərəfinizdən necə görünür? Qeyri-hökumət təşkilatları müxtəlif sahələrdə var. İstənilən sahədə qeyri-hökumət təşkilatları var. Amma mən düşünürəm ki, bəlkə də mənim sahəmə yaxın olduğuna görə mən bunu düşünürəm. Daha çox iqtisadi sahələrlə bağlı qeyri-hökumət təşkilatları daha fəal olmalıdır. Çünki artıq biz işğalda olan torpaqlarımızı azad etmişik, həmin ərazilərdə tikinti bərpa işləri gedir və hal-hazırda Azərbaycana yeni beyin məhsulları lazımdır ki, ölkədə turizm sahəsinin inkişafı ilə bağlı, iqtisadi sahələrinin inkişafı ilə bağlı, köç prosesinin sürətləndirilməsi ilə bağlı vətəndaşlara hansısa bir forma dəstək vermək üçün yeni iş imkanları. Yəni, bu iqtisadi sahəyə daha çox fəaliyyət artarsa, düşünürəm ki, bu ölkənin özü, iqtisadiyyatı, köç və bölgələrdəki iqtisadi vəziyyətin yaxşılaşmasına gətirib çıxara bilər. Bəs bizim milli QHT-lərimizin beynəlxalq əməkdaşlıqdan bəhs elədiniz. Bunu indi sizə qədər bura gələn qeyri-hökumət təşkilatlarının rəhbərlərinlə, nümayəndələrindən də söhbət eləyəndə toxunmuşuq. Beynəlxalq əməkdaşlığı qaneci səviyyədədirmi sizcə? Əlbəttə, bəzi QHT-lər var ki, onların əməkdaşlığı sırf beynəlxalq əlaqələr üzərində qurulub. Yəni, bu, bütün QHT-ləri şamil eləmək olmur. Təbii ki, əgər hər hansısa bir inkişaf etmiş ölkələr Azərbaycan QHT-ləri ilə əməkdaşlıq edirsə və Azərbaycan QHT-ləri xarici ölkələrlə əməkdaşlığı bacarsa, demək ki, burada artıq çox sürətli formada inteqrasiya gedir. Bu əslində çox yaxşıdır və həmin, belə deyək, əldə olunan məhsulu, beyin məhsulunu artıq Azərbaycandakı ümumi vəziyyətə uyğunlaşdırıb tətbiq eləmək lazımdır. Bəs Nur bəy, sizin sahəniz çox maraqlı bir sahədir. Ən baş məsələləri biz bilirik ki, bu sahədə xüsusi maarifləndirməyə ehtiyacı olan sahələrdən biridir. Özəlliklə uzun illər bu sahə ilə bağlı hüquq pozmalara qarşı Azərbaycan dövləti, Azərbaycan hüquq mühafizə orqanları ciddi şəkildə mübarizə aparıbdır. Əmlak sahəsində qarşıda hansısa bir yeni QHT formalaşdırmaq fikriniz varmı və həmin bu beynəlxalq əməkdaşlıq kontekstində bu tip QHT-lər hansı layihələri həyata keçirə bilər sizcə? Təəssüflər olsun ki, hal-hazırda Azərbaycanda daşınmaz əmlak sahəsi ilə bağlı qeyri-hökumət təşkilatlarının sayı çox azdır. Çox azdır, amma
ən çox tələbat duyulan bir sahədir. Yəni, mən özüm uzun illərdir, yəni 20 ildən artıqdır ki, daşınmaz əmlak sahəsindəyəm və 10 ildən artıqdır ki, həm media, həm QHT sahəsindəyəm. Bu sahədə tək nəinki QHT vasitəsilə özüm də tək fiziki olaraq daima müxtəlif medialarda maarifləndirmə işləri aparıram ki, yəni insanlar hər hansısa bir əmlak alarkən, satarkən, sənədləşdirərkən düzgün istiqamətə getsinlər. Yəni, indiyənə qədər baş vermiş bütün problemlərin fonunda insanların məlumatsızlığı dayanıb. Yəni, insanlar əgər bu sahədən məlumatlı olardılarsa, bu qədər problemlər baş verməzdi. Çünki problemlərin sayı həddindən artıq çoxdur. Hansı ki, o tip problemlər var ki, artıq o sahənin hüquqi tərəflərinə biz nəzər salsaq, məhkəmələr belə bəzən qərar verməyə çətinlik çəkirlər. Çünki günahı olmayan, lakin bilməyərəkdən dərin qeyri-qanuni proseslərin içərisinə girən çox sayda insanlar var ki, bu da sırf məlumatsızlıqdan irəli gəlir. Bax, bu sahədə məlumatsızlığın əhəmiyyətindən danışdınız, amma biz bəzən nəyi müşahidə edirik? İnsanlar müəyyən bir o aradakı vasitəçilər, maklerlər vasitəsilə əmlak alırlar və yaxud da torpaq sahələri evlər alırlar, amma illərlə tutaq ki, aldıqları o evlərə, evlər onlara təhvil verilmir, işlər heç bir halda yekunlaşmır. Bu prosesə qarşı əlbəttə ki, nəticədə bir hüquqi pozma olanda mütləq şəkildə xeyli biz görmüşük ki, MTK-ların rəhbərləri cinayət məsuliyyətinə cəlb edilib və s. Amma faktiki olaraq evi təhvil verməmək məsələsi də var. Yəni, müəyyən bir qrup ərazi alırlar, evləri tikirlər, amma tutaq ki, aldıqları pulun müqabilində söylədikləri vaxta uyğun həmin əmlakı təhvil vermirlər. Bu prosesə qarşı mübarizədə çıxış yolu nədir? Təbii ki, hal-hazırda daşınmaz əmlak sahəsinin satış tərəfində vəziyyət belədir. Çox sayda satış elan saytları var ki, elan saytlarında əmlak sahibləri özləri və yaxud vasitəçilər həmin əmlakların şəkillərini yerləşdirməklə elanı verib müştəri əldə edirlər. Təbii, burada daha çox diqqət etməli tərəf alıcı tərəfdir. Çünki istər mənzilin, əmlakın satısı elanı versin, istər vasitəsi. Əgər alıcı tərəf bu sahə ilə bağlı məlumatsızdırsa, o artıq ciddi problemlər yaşaya bilər. Çünki hal-hazırda ölkəmizdə, xüsusən Bakı və böyük, Abşeron, digər böyük şəhərlərdə çox sayda çıxarışalı bilməyən əmlaklar var. Yəni, bunların həzmi çox böyükdür. Bəzi ərazilərdə hətta dediyimiz realtorlar, vasitəçilər sənədsevin layihəsini çəkdirərək onu texniki pasporta oxşayan bir formaya salırlar, vətəndaşlara sənəd adı ilə həmin əmlakları satırlar. Təbii ki, vətəndaş baxır, üzərində möhür var, layihə var və sanki bu evin çıxarışı buymuş kimi və yaxud texniki pasportu buymuş kimi pul verib alırlar. Təbii ki, yanlışdır. Yəni, vətəndaşlar məlumatsızlıqdan, belə deyək, bu cürünə problemlərin üzərinə gedirlər. Daha sonra uzun illər keçməsinə baxmayaraq, onlar öz əmlaklarına mülkiyyət hüququ ala bilmirlər. Burada mən düşünürəm ki, biz xarici ölkə təcrübələrindən istifadə etməliyik. Nəyə görə? Çünki Azərbaycanda minlərlə realtorlar var sahədə fəaliyyət görsədən, amma bunun heç bir tədris və təhsil verməyə yeri yoxdur. Ən azından bu insanlar öz gördüyü işin mahiyyətinə varmalıdırlar. Yəni, burada nəyisə reklam edib satmaqdan getmir. Əgər alıq-satqa prosesinin içərisində notariusa qədər iştirak edirsə, bütün sənədləşmə prosesi, ipoteka proseslərinin hər birini bilməlidir. Əgər realtor öz sahəsindən bilmirsə, sadəcə burada makler rolunu oynayırsa, mən bunları calasır rolunu oynayırsa, təbii ki, o artıq iş deyil. Xarici təcrübələrə biz baxsaq, Azərbaycanda bu sahəni çox sayda realtorlar o qədər aşağılayıblar ki, sadəcə gözü baxırlar vətəndaşlar. Amma xarici ölkələrdə, Avropa ölkələrində realtorların çox böyük nüfuzu var. Yəni, hər hansısa bir əmlak sahibi və yaxud alıcı realtor şirkəti ilə müqavilə bağladısa, artıq həmin realtor həmin əmlakla bağlı bütün öhdəliyi öz üzərinə götürür. Elnur bəy, xüsusilə bu sahə üzrə məşğul olan hüquqşünaslar varmı? Yəni, sırf əmlak məsələlərinə, məhkəmələrdə bu işlərinə məşğul olsunlar. Bir də Azərbaycanda sırf əmlak sahəsi üzrə ayrıca bir hüquqşünaslıq ixtisasının tədris edilməyinə ehtiyac varmı? Təbii ki, mən düşünürəm ki, hüquq sahəsi tibb elmi kimidir.
hansı ki tibb elmində bəlli bir fakültədən sonra ixtisaslara bölünür ki, o ixtisas üzrə daha peşəkar formalaşsınlar. Hüquq sahəsi çox genişdir. O baxımdan hüquq sahəsinin özünün də içərisində, yəni mülki işlərlə bağlı bir qol yaradılarsa, təbii ki, bu daha yaxşı olar. Çünki bir hüquqşünas hüquq sahəsini, üçün deyil, bəli, hüquq sahəsini bilə bilər, amma bütün hüququ mükəmməl bilə bilməz. Əgər o mükəmməl bilmirsə, təbii ki, onun apardığı proses uğursuz alınacaq. O baxımdan mülki işləri peşəkar bilənlər var, cinayəti peşəkar bilənlər var, vergi sahəsini peşəkar bilənlər var. Hansı hüquqşünas bir sahədə peşəkarlaşıbsa, ona müraciət edən insanların sayı da çoxdur və onun öz sahəsində, məhkəmə işlərində uğurları da digər vəkillərdən qat-qat çox olur. Və tədrisdən danışdıq, Nur bəy, bilirik ki, bir neçə universitetdə daşınmaz əmlak üzrə ixtisaslar var, burada tələbələr təhsil alırlar. Bu sahədə hansısa boşluqlar varmı, yoxsa qaniyyəcə hesab eləyə bilərik mi? Qaniyyəcə hesab etmirəm mən. Yəni, burada sadəcə bəzi universitetdə qiymətləndirmə ilə bağlı var. Yəni, qiymətləndirmə ilə bağlı tədris olunan təhsil proqramı təxminən 70-ci, 80-ci illərin proqramıdır. Hı. Hansı ki, artıq hər il proses dəyişir. Yəni, ötən il daşınmaz əmlak sahəsində yeni model tikirlər, təmir modeli qiymətləndirmələr artıq bu illə ayaqlaşa bilmir. O baxımdan sadəcə daşınmaz əmlakların qiymətləndirilməsi ilə bağlı fakültə var. Bəzi universitetlərdə satış üzrə menecer formalaşır. Amma satış üzrə menecer nəyi satır? O artıq bölünmür. Təbii ki, orada daşınmaz əmlak sahəsi ilə bağlı hansısa bir proqram olsa, bu daha yaxşı olar. Nəyə görə? Biz baxaq. Daşınmaz əmlak sahəsi nəinki Azərbaycan, dünyanın hər bir yerində yeganə sahədir ki, həmin sahə vasitəsilə xarici ölkələrdən həmin ölkəyə kapital axını baş verir. Yəni, Azərbaycanda əmlak alıcılarının böyük bir hissəsi Azərbaycandan kənarda yaşayan insanlardır ki, Avropada, Amerika, Türkiyə, Rusiyada orada işləyib, yaşayırlar, qazandıqları pul toplayıb Azərbaycana gətirirlər. Bunlar təbii formada baş verir. Amma bizim bu sahələ bağlı peşəkar realtorlar olsa, onlar artıq xarici ölkə vətəndaşlarını da investor kimi cəlb edə bilərlər. Bu ölkəyə kütləvi pul axınına səbəb ola bilər. Kütləvi pul. Təbii ki, bu kütləvi pul axınında olması üçün mümbit şərait olmalıdır. Yəni, İlk öncə ölkəmizdə sənədləşmələrlə bağlı problemlər aradan qalxmalıdır. Yəni, bugün tikilir, hər tərəfdə alıcılar var, yəni inkişaf gedir, amma hansısa bir xarici vətəndaş Azərbaycandan əmlak almaq istəyərsə, internet resursların birində Azərbaycan daşınmaz əmlak yazanda yüzlərlə problemli məsələlər çıxır ki, bu da onların Azərbaycandan əmlak almasına şübhə yaradır. Və sonuncu sualı ünvanlamaq istəyirəm. Siz mediada aktiv şəkildə əmlakla bağlı məsələlərdə sualları cavablandırırsınız. Bu nəzərə almaq lazımdır ki, hər bir əhali qrupuna vacibdir, maraqlıdır və burada təbii ki, maarifləndirmə də çox önəmlidir. Sizin də vurguladığınız kimi, ixtisaslı jurnalistlər varmı bu sahədə? Məsələn, adətən xəbər saytları başlıq çıxarır ki, mənzil alanlara şad xəbər. Yəni, bu tip qışqırıq başlıqlardansa konkret, ixtisaslı bu sahəni insanlara sadə dildə anlata biləcək media resursları və yaxud da xəbər resursları ixtisaslaşmış jurnalistlər varmı? Təbii ki, bizim çox peşəkar jurnalistlər var, çox peşəkar. Amma hal-hazırda vəziyyət belədir. Yəni, hər hansısa bir şəxsin, vətəndaşın bir sayt açması və yaxud xəbər sayt açmasıyla bağlı bir qadağa yoxdur. Amma insanlar bu sahənin adamı deyirlər. Sadəcə xəbər saytı açıb, müsahibələr götürürlər. Dəfələrlə olub mənim özümdən müsahibə götürürlər. Özüm zəng vurmuşam. Axı, mən o mövzuda danışmamışam ki, o formada başlıq qoyulur. Çünki kütlənin bir hissəsi xəbərin içini oxumadan başlığa baxıb qiymət verir. Və yaxşı olar ki, müsahibə götürən müxbirlər, jurnalistlər özləri peşəkar olmalıdırlar ki, onların verdikləri sual peşəkar sualı olsun ki, peşəkar da cavab ola bilsinlər. Təbii ki, mən tam da üstlərinə gedə bilmirəm, çünki bu sahədə də mütəmadə olaraq yeniliklər baş verir, bilməyə bilərlər. Amma ən azından sizin sözünüzə qüvvət, jurnalistika sahəsi də hansısa formada hasalanıb
müxtəlif istiqamət üzrə peşəkarlaşsa bu daha yaxşı olar. Təşəkkür edirəm, Elnur bəy, çox sağ olun. Mən təşəkkür edirəm dəvət üçün, minnətdaram. Xatırladım ki, bu gün arxa planda bizim qonağımız tanınmış QYT fəalı, əmlak məsələləri üzrə ekspert Elnur Fərzəliyev idi. Əmlak sahəsində əlbəttə ki, ortada bir xeyli insanları aldatmağa çalışan adamları görmüşük, daim məlumatlar mətbuatda yayılıbdır. Ona görə də bu sahədə maarifləndirməyə xüsusi ehtiyac var və bu tip əmlak məsələləri üzrə insanları aldatmağa çalışan dələduzların qurbanına çevrilməmək üçün əmlakla bağlı xəbərləri, əmlak ekspertlərinin bu məsələ ilə bağlı hüquqi şərhləri və izahlarına diqqət etmək lazımdır. Sağ olun, salamat qalın.